Demə 1985-ci il təvəllüdlü Gəncə şəhər sakini Ziya Tacəddin oğlu həbs edilib. Partida Kərbəla Abdullah məscidindən oğurluq eliyib. Astafın. Hələ həyətdə görmüşdüm. Təman Ennur Deməli bu <laughs> axuddan oğurluq eləmir görəlmişdi. Oxuyaq görək nədir. Bu oğurluq hadisəsinin törətməzdən əvvəl maddi imkanının yaxşı olmadığını bildirərək məscidin imamı, yəni axundu, hacı malikdən pul istiyib. Baxın dostlar, cavan uşaqdır, 85 təvəllütdür. İmkansızlıq üzbatından Hacı Malik'ten pul isteyip, Hemen ve Hacı Malik seyften pul götürerek ona 10 manat pul verip. Yani seyfinde 20 min olan adam 10 manat cemi yardım verip. Buna göre de taksiyandan şahs seyfte pul olduğunu bilip ve oradan oğulluk etmek kararına gelip. Hele bu maksatla Siya 2023-cü ilin 11 sentyabr tarixində gecə saat 00:05 radələrində, yəni bir eş tamiş 5 dəqiqə məscidə oğurluğa gəlib. Məsciddə heç kimin olmamasına əmin olduqdan sonra Axund o dağının kinilindini sındıraraq içəri daxil olub. Son maraqlıdır ki bu Məsciddə olan səifin içində 20 min manat kimin puludub və necə ola yığılıb. Bundan sonra Axundun otağına qoyulmuş dəmir səifin kilidini bıçaq və istifadəsi ilə açıb, elə niyə gedirsə. Bu Axundun şəkilin qoyula görə. Deməli Məsciddə heç kimin olmamaqına əmin olduqdan sonra Axund otağının kilidini sındıraraq İtaliyaya daxil olub. Bundan sonra axuddan otağına qoymuş dəmir səfin kilidini bıçaq vasitəsi ilə açıb və Hacı Malikə məxsus 17800 Azərbaycan manatı, baxın, 525 ABŞ dolları, 700 avro, Avropa pulu, cəmi ümummilikdə 20000 manat pulu oğurlayıb <coughs> Bu ziyanın Allah bəlası verməsi cəvan uşaqdır. Bədbaxt oğul bədbaxt. Oğurladığı pulların bir hissəsini mali bu Cazə klubunda əyləncəyə və qızlara xərcləyib. Bax, ac olan, bayaq məsadəli idi mə ki, hər kəsə inanmaq olmaz. Pa bu cədiyyət ilə olmazdı. 20 isiz. Aparıb həmin gecəsi Malibu gecə klubunda pulun böyük bir hissəsini əyləncəyə və qızlara xərçətləyib. Bir neçə gün sonra həbs edilib. Dəyən ziyanın çox hissəsi isə qaytarmayıb. Məhkəmənin hökmü ilə Zinat Ziya Cinayət məcəlləsinin 177.2.3 və 177.2.4-cü maddələrində nəzərdə tutulmuş cinayət əhəlinin əməlinin törətməkdə təhsirləndiyini bilib və 3 il 6 ay azadlıqdan məhrum edildi.